Oteldə qabyan işi var yoldaşlar. Oteldə qabyan işi var. Gəlin bu oteldəki qabyan işindən bəhs edeyim sizə. Bu amma gecə növbəsindədir. Amma qeyd edim ki, başqa oteldə də olmalıdır bu iş. Orada yəni ola bilsin, səhv xatırlamıramsa gecə növbəsi olmasın. Elə böyük ehtimalda elə olmalıdır. Deməli bu amma hal-hazırdakı bu gecə növbəsində olan iş Sheraton Bakı Tourist'dədir. Belə bir variantdır. Amma qabyan işi təkcə yəni orada deyil. Yəni məktəbdə də var və yaxud da fərqli sferalarda, məkanlarda da ola bilir. Misal üçün Is Catering şirkətində var, Elmlər filialında var. Həftə içi 5 günlükdür. Səhər saat 7-dən 4-ə kimidir. Bu sahədə işləmək istəyirsinizsə qeyd edeyim ki, yəni çayçı işləri də var. Onlardan da bəhs eləyə bilərəm sizə. 2 dənə elə çayçı işindən də bəhs edeyim yəni. Sizə yəni misal üçün 300 kvadrat metrlik bir yeri xarici şirkətin satış ofisini də çayçılıq eləyə bilərsiniz. 30-45 yaş aralığında olanlara daha meyillidirlər. Belə bir işdir, amma 1 illik iş təcrübəniz olmalıdır. Oxşar vəzifədə çayçı və yaxud da xidmət personalı olaraq. 500-600 manatlıq variantı da var. Bu da 35-45 yaş aralığındadır. Kəsb deyildir. Bu işlərdə müraciət etməkdə dəstəkçisə və yaxud da fərqli sahələrdəki işlərlə də tanış olmaq istəyirsinizsə, bir sözlə iş tapmazda çətinlik çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsindən mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Siz bu videonu harda görürsünüzsə, kanala daxil olun, Toğrul kanal. Kanala daxil olduqdan sonra diqqət etsəniz, profildə əlaqə vasitəsi var. Həmin əlaqə vasitəsini götürüb mesaj yaza bilərsiniz.